Müddətli müqavilə ilə vakansiya seçimlərində iştirak edən müəllimlər işğaldan azad olunmuş rayonlarda işləmək imkanı qazana bilərlər. Böyük qaydışa dair birinci dövlət proqramı çərçivəsində Füzuli və Şuşa şəhərlərində təhsil müəssisələrinin bərpası nəticəsində mövcud olan vakant yerlər müddətli müqavilə ilə vakansiya seçimi mərhələsinə təqdim edilib. Təhsil İnstitutunun İnsan Resursları Mərkəzinin direktoru Nurlan İsmailbəyli bildirib ki, hazırda müxtəlif fənlər üzrə vakansiyalar mövcuddur. Şuşa 1 və Füzuli 1 nömrəli tam orta məktəblərdən də vakant yerlər sistemə daxil edilmişdir. Vakant yerlər Azərbaycan dili, ədəbiyyat, riyazi, İngilis dili, ibtidai sinif kimi müxtəlif fənləri əhatə edir. Şuşa 1 nömrəli məktəbdə həm Azərbaycan, həm Rus bölməsi üzrə vakant yerlərin sistemə daxil edildiyini deyə bilərik. Ötən il ilk dəfə olaraq artıq böyük qayıdışın simvoluna çevrilmiş Ağalı kənd tam orta məktəbinə də vakant yerlər daxil edilmiş və seçim aparılmışdır. Bu yerlərə ölkənin bütün bölgələri üzrə çox böyük maraq var idi müəllimlərimiz tərəfindən. Ümidvarıq ki, bu ildə elan olunmuş vakant yerlər namizədlər tərəfindən böyük maraqla qarşılanacaq. Mərkəzin direktoru qeyd edib ki, sistemə yeni vakant yerlər də daxil edilib. Namizədlər şəxsi səhifələrinə daxil olaraq vakant yer seçməli və elektron ərizələrini təsdiq etməlidirlər. Bugün saat 11:00-dan etibarən 23 avqust saat 11:00-a qədər müəllimlər müddətli əsaslarla işə qəbul olunmaq üçün MiqEduat saytı vasitəsilə vakant yerləri seçim edə bilərlər. Müəllimlərin 4 vakant yer seçimi olacaq. Bu tura əvvəlki turdan, yəni müddətsiz əsaslarla işə qəbul turundan tutulmayan və yeni yaranan vakant yerlər daxil edilmişdir. Bu vakant yerlərin sayı 4000-dən çoxdur. Müsabiqədə 40 və daha yüksək bal toplamış müəllimlər iştirak edə bilərlər. Belə müəllimlərimizin sayı ilk turda uğur qazanmış müəllimləri sayı çıxsaq, təxminən 20000-dən çox namizədin olduğunu deyə bilərik. Qeyd edək ki, müsabiqənin müddətli müqavilə ilə işə qəbul turlarında vakant yer tutduqdan sonra imtina edən namizədlərin növbəti turlarda iştirakı təmin olunmayacaq. Anar Əsədov, Namiq Hüseyev, Xəzər Xəbər.